Türkiyənin yerli avtomobil markası olan TOGG-un ilk nümunəsi Prezident Rəcəb Tayyib Ərdoğana çatdırılıb. Avtomobil Rəcəb Tayyib Ərdoğana və xanımı Əminə Ərdoğana Prezident Külliyyəsində təşkil edilən mərasimdə hədiyə edilib. Türkiyə Prezidenti TOGG-un ilk nümunəsini sevinclə qarşılayıb. Türk əsrinin ilk bəhrələrindən olan TOGG bütün millətimizə xeyirli olsun deyə Ərdoğan bildirib. Martın 27-sində xəstəxanaya yerləşdirilən tanınmış qarmon ifaçısı, xalq artisti Avtandil İsrafilovun vəziyyəti ağırdı. Bu barədə Oxuazda xalq artistinin qızı Həcər İsrafilova məlumat verib. Onun sözlərinə görə ifaçı ağır vəziyyətdədir. Hələ də xəstəxanadayıq. Hər hansı bir irəliləyiş yoxdur, ağır vəziyyətdədir. Həcər İsrafilova atasının mart ayının 27-sindən reanimasiyaya yerləşdirildiyini qeyd edib. Atamın vəziyyəti yaxşı idi. Novruz bayramından sonra pisləşdi. Martın 27-sində xəstəxanaya apardıq. Reanimasiyadadır. Yanına heç kəsi qoymurlar. Xalq artistinin qızı həkimlərin atasının xəstəliyi barədə tam məlumat vermədiklərini əlavə edib. Xəstəliyi barədə həkimlər tam məlumat vermirlər. Ağciyərlərində, ürəyində bir qədər problem var. 82 yaşı var. Normaldır. O yaşda bütün problemlər üzə çıxır. Xatırladaq ki, Avtandil İsrafilov ötən ilin noyabrında səhhəti ilə bağlı xəstəxanaya yerləşdirilib. Bir müddət sonra evə buraxılıb, müalicəsi evdə davam etdirilib. O, martın 27-sində yenidən xəstəxanaya yerləşdirilib.